Herkese salam. Bugün size Faberlic'in 12. kataloğu hakkında məlumat videosu çekirəm kızlar. Çox sayılı istəklərə əsasən çekirəm bu videonu. Nəhayət kataloğu tapdım. 11. kataloğun son həftəsində götürmək oldu kataloğu. Kataloğ 18. ay açılacaq. 38. aya qədər davam edəcək kızlar. Yeni məhsullar var. Yeni məhsullar haqqında çox məlumatım yoxdur. Şampun Bayzan var burada. Qiymətlər çox bahadır deyim sizə. Burada boyanmış və prosedurlardan sonraki saçlar üçün tövsiyə edirik. Bərpa edici maska və kondisioner. Maraqlı da ama məhsullar. Birinci dəfədir baxıram mən də kataloğa. Kızlar, kremlər bölməsində heç nə deməyəcəm. Çünki bu məhsullardan mən heç birini istifadə eləməmişəm. Sadəcə çevirərək bildiyim məhsullar haqqında məlumat verəcəm. Bu məhsul mənə çox maraqlı gəldi. Niyə görə maraqlı gəldi? Kızlar, 60 ədəddir içində. 39 manat məncə pis qiymət deyil, çünki tək-tək də alanda 3 manat 5 manat arasındadır cütü, yəni maraqlı gəldi. Onların heç bir haqqında mənim məlumatım yoxdur. Ola bilsin sizə maraqsız gələcək belə kataloğa baxmaq. Amma bilmədiyim bir məhsul haqqında da məlumat vermək düzgün deyil məncə. Bu pomadadan məndə var kızlar. Çox gözəldir qalıcılığı da. Düzdür, biraz gec quruyur dodaqda. Bir 5 dəqiqə, 7 dəqiqə arasında quruyur. Amma sonra 6-7 saat dodaqda qalır. Əgər yemək yeməsəz. Təbii ki, çox gözəldir. Mənim xoşuma gəlir. Sadəcə bundan qabaq və pomadadan sonra mütləq şəkildə dodaq balzamından istifadə etmək lazımdır. Qurudur dodaqları. Rənglər də çox gözəldir. Məndə şokoladlı trüfeldir. Mənim çox xoşuma gəlir. Bu kremlə var məndə qızlar. Təsadüfən endirmə düşəndə götürmüşdüm. Düzdür, kataloq da belədir, amma saatin özündə 70% endirimlə götürmüşdüm, səhv eləmirəmsə. Çox gözəldir. Tekstura, heç bir kremin teksturasına oxşamır. Quru mus kimidir. Dərini elə, necə deyim, baza kimi istifadə edirəm mən onu. Dərini şüşə kimi görsədir. Tanaldan qabaq vururam və tanal ideal şəkildə dəriyə hopur. Çox xoşuma gəldi. Bu maskalardan da var idi məndə. Gözəl maskalardır, amma qiymət təbii ki, bahadır bir dəfə istifadə üçün. Qızlar, mən bunu indi deyəcəksiniz, niyə iki dəfə istifadə eləmişsən? İki dəfə istifadə elədim. İçində maye həddindən artıq çox idi. Bir dəfə istifadə elədim, sonra həmin parçanı yudum, adi sunan qurutdum və təzdən saldım içinə. Sabah su günü yenidən istifadə elədim, həmin effekti verici qızlar. Yəqin ki, iradlar gələcək mənim bu sözümdən sonra, amma məncə qənaətli bir fikirdir. Bu maskalar mənim üçün çox maraqlıdır. Əgər kamera əsirsə, üzürcü hesab edin. Mağazalar açılan kimi ştativ alacam inşallah. Maskalar maraqlıdır, amma qiymət bahadır. Cəmi 30 millidir, 12 manata çox bahadır həqiqətən. Amma istəyərdim, gözləyim, endirmə düşsün. Bunlar yeni məhsullardır.
Biomika mənim üçün çox maraqlıdır. Ola bilsin, miçilyar suyunu götürdüm özüm üçün. Bu seriyada mənim tonikim var. Çox da xoşuma gəlir. Hətta əlimin altında da göstərim sizə qızlar. İkinci flakondu işlədirəm. Burada bir krem haqqında sizə danışacağım. Səhv eləmirəmsə budur. Bəli, anticellit krem sculptor. Qiymətin ucuz olmağına baxmayaraq qızlar çox gözəl təsir göstərir. Mənim bir alıcım var idi. Bu kremdən götürürdü həmişə. Çox gözəl təsir eləyir anticellitdə. Yandırıcı effekt verir dəriyə. Cüzi, yəni çox dözülməz deyil. Amma selüliti həqiqətən gözəl yox eləyir. Prolixir bu oksigenli seriyadandır. Miçilyar suyu məndə olub. Göz başları var idi məndə. Yaxşı, xoşuma gəldi. Gözün altında yorğunluq olanda paç gözəl təsir göstərir. Miçilyar su üzü gözəl təmizdir, amma gözləri biraz yandırır, onu da deyim. Qızlar, əgər video xoşunuza gəlsə belə izahım, yəni çox izah eləyə bilmirəm, çünki bu məhsullarda mən istifadə eləməmişəm. Əgər xoşunuza gəlsə, komment bölməsinə yazın. Bundan sonra bütün kataloqları çəkim. Verbena seriyası, qızlar, ucuz seriya olsa da gündəlik istifadə üçün pis deyil. Bunu da tonikini işlətmişəm mən. Normal üzü təmizdir, bir də skrabı da yaxşıdır. Demirəm da lüks təmizləmədir, üzə qulluqdur. Xeyr, adi təmizləmə və qulluqdur. Bu maskalar çox maraqlıdır mənim üçün. Ola bilər birini götürdüm. Yeni məhsullardan biridir. 18 yaşından yuxarı insanlar üçün dəri problemlərinə bu ultra yaxşıdır. Bu da mən oxumayım, səhv oxuyacağım. Çünki bu seriya yaxşıdır. Bunun bir məhsulu vardı. Hə, bu. Üçü birində bu. Xeç satışda olan bir məhsuldur. Həm üzü yumaqsın geldi, həm skrabı, həm maskadır. Yəni, bir neçə dəqiqə, bir neçə proseduru birlikdə eləmək olur. Problemli dəri üçün. Bu pastadan vardı məndə. Deməyəcəm, dəhşət belə dişləri ağardır, yəni gözəlləşdirir, amma pis deyil. Qiymətinə görə təbii ki, yaxşıdır, 3 manat 60 qəpik. Ağız yaxalayacıları, dilim dolaşdı, üzr istəyirəm, çox gözəldir. Ağızda olan qoxunu belə götürür, dişləri dərindən təmizləyir. Burada kəpək əleyhinə şampundan mən istifadə eləmişəm. Şampun hansıdır? Budur. Tapa bilsəm əgər. Telefondan görmürəm. Budur. Bundan istifadə eləmişəm bir müddət. Əslində, gözəl təsir göstərir qızlar. Amma şampunu kəsən kimi yenidən kəpək əmələ gəldi və qaşınma yenidən qayıtdı, yəni. Tam müalicə deyil. Amma kim dözülməz vəziyyətdə saçları, yəni qaşınırsa, kəpəklənirsə, şampunu məsləhət görərdim. Bu dəst mənim sevimlimdir. Əl kremi də. Qızlar, o qədər gözəl ətri var bu əl kremin. Yağlıdır, dərini çox gözəl bərpa edir.
Çox gözəl məhsullardır. Bu ayaq kremini qızlar tərifləyirdilər həmişə. Zeytunlu olanı. Səslərə görə üzr istəyirəm. Blokdan gələn səslərdir. Yeni pomadalar. Bu pomadalar çox tərifləyirdilər. Nəmləndirici dodaq boyası. Mat pomada göstərdim bundan öncəki səhifələrdə. Həmin mat pomadanın lineykasındandır. Burada da blesk var. Bu çox gözəl seriyadır qızlar. Yeni linerlər. Bunu nəzərinizə çatdırın. Məhdud sayda və kataloqda son kəs olan pomadalardır. Bir rəy bildirmək istəyirəm. Əgər bu kataloqda son kəssə, yəni yazılıbsa ora, məncə bu daha endirimli bir qiymət olmalıdır. Amma həmişəki qiymətdən daha baha qoyulub. 9 manat neçə qəpiyə gəlirdi həmişə bu pomada. 12 manata qoyulmağın mənası nədir, əgər sonuncu dəfədirsə. Bu pomadadan mən istifadə etmək istəyərdim, əgər qiymət biraz ucuz olsaydı, təbii ki. Bu tenlər mənim üçün çox maraqlıdır. Zərli, sədəfli tenləri çox da keyfiyyətlidir qızlar. 16 manata gələn dövrü də olur. Burada endirim var. Bunu da deyim. İstənilən Secret Story turşunu aldıqda, yəni bu ikisindən birini aldıqda 2 fazalı miçilyar su məkyaj təmizləmək üçün olan 4 manat 50 qəpik məncə gözəl qiymətdir. Bu laklardan indi mənim dırnağımda var. Çox heç xoşuma gəlmir. Prosta almışam deyə istifadə edirəm. Amma bu laklar ki, endirmə düşmür heç vaxt 7 manat 50 qəpik olur. Çox gözəldirlər. Bu qiymət düşsə əgər götürüb test eləmək istəyərdim. Bunlar yox. Səhv eləməmsə budur mənim dırnağımda olan və 3 gündür cəmi vurmuşam. Bu mənim ən sevimli pomadalarımdan biridir. 5 manata olan vaxtı da olur, amma 8 manata normal qiymətidir bunun qızda. Çox xoşuma gəlir bu. Mən işlətdiyim nömrə yoxdur burada. 40061 işlədirəm mən. Burada da var ki. Bunu işlədirəm mən. Çox xoşuma gəlir. İkinci ya üçüncü tubik işlədirəm. Aha, istənilən dodaq boyası 2 ədəd götürdü də 5 manat 10 qəpik super qiymətdir. İkisini götürdüyü də ola bilər götürəcəm. Çünki məndə olan bitir. Bu pomada da çox gözəldir. 6 manata gəlib, endirimlə gəlib, yaxşıdır. Rənglər xoşuma gəlir. Nude rənglərdir, çox gözə çarpacaq deyirlər. Qaş qələmindən məndə var, pis deyil. Qiymətinə uyğundur, cəmi 3 manat normalinə. 6 aydan çox da işlədirəm. Burada bir turş var, onu məlumat verəcəm. Qızlar, bu turşu keçən kataloq mən götürmüşdüm. Sifarişlərimdə var idi, əgər keçib baxa bilsəz. Mənə çox təriflənmişdi bu turş, amma heç bir effekt almadım. Ola bilər mənim kipriyimdə effekt vermədi, amma belə normal tuş kimi, yəni təriflənəcək bir şey görmədim mən onda. Bu lineri nə qədər istəsəz sizə tərifləyə bilərəm qızlar. 3 saniyə quruyur vurduqdan sonra və 2 gün belə gəzsəz o, necə deyim, zədələnmir, sonra qopub tökülmür. Yəni, çox gözəldir.
Davamlı vursaz əgər. Əgər davamlı vursaz hardasa 2 ay gedər. Çox gözəldir. Bulaqlar mənim sevimlilərimdir. Heyf endirimdə deyil. Məndə 4-5 rəngi var burada. Sonra belə qulluq vasitələri çox gözəldir. Sonra deməyin ki, Faberlic-in məhsullarını pisləyirsən. Çünki xoşuma gələnlər də deyirəm. Bu rəng çox gözəldir, məsələn. Ətirlərinə istifadə etməmişəm. Etdiklərimdən də xoşum gəlməyib. Ona görə çevirərək keçəcəm. Bunun kişi ətri çox gözəldir. Bir neçə kişi ətri var ki, Faberlic-də həqiqətən çox gözəldir. Sonra bunlar, bu dördü, Lancerato bilmirəm, amma bu üçü çox gözəldir. Ön yaxından göstərim. Kişi ətirləri, qalıcılığı da pis deyil qızlar. 30 millidir, bunlar kiçik həcimli olanlarıdır. İstənilən üçünü götürsəz, əgər 8 manat 10 qəpik katalog qiymətinə götürə bilirsiniz. S8-lər yaxşıdır. Bir də bir ətir var. Hə, bu. Vent Aventur qızlar çox gözəl ətirdir. Təravətli. Rus dilində vodna ətir deyilir. Kim tərcüməsini bilirsə, zəhmət olmasa kommentdə yazın. Vodna ətir, necə deyim, təravətli mi deyim? Bilmirəm, onu necə tərcümə eləyə bilərəm. Amma çox gözəl və qalıcılığı da su verir. Yeni lineyka var, lakremin. Lakrem mənim çox xoşuma gəlir, çünki quru dərilər üçün ideal qulluqdur. Yeni vasitələri var burada. Duş üçün bərpa edici krem gel, əl üçün bərpa edici krem sabun, üz, əllər və bədən üçün bərpa edici krem 150 ml. Quru dərləri olan xanımlara məsləhət görərdim. Endirim də gedir. Pis deyil qiymətlər. Bu məhsullarda maraqlıdır mənim üçün. Bir dəfə duş gelini götürəcəm özümə. Ətirləri deyilənə görə çox gözəldir. Vitamaniya. Vitamaniya həmişə endirimdədir. Endirimdə deyəndə eyni qiymətlərdir qızlar. Vitamaniyanın demək olar ki, qiymətləri dəyişiləni görməmişəm. Həmçinin Beauty Cafe. Beauty Cafe-nin ətirləri mənim heç xoşuma gəlmir. Bu lineykadan heç nə istifadə eləməmişəm ona görə. Bu seriyalar çox gözəldir. Xüsusən də bu nəlidir? Zeytunlu və bergamotlu. Bunun indi spreyi var məndə. Çox qəşəndir. Kremi çox gözəldir. Sufledi, necə deyim, mus kimi belə xoşa gələn teksturası var. Qiymətlər həmişə eyni olur demək olar ki, amma çox gözəl ətir var. Bir də güllü olanı var bunun. 4 ətirdədir. Lavanda ilə gül olanı da var. Lavandalı biraz tünd qoxuludur deyim. Güllü olanı da gözəldir. Bu zeytunlu olanı da gözəldir. Botanikanın duş gelləri ikisini aldıqda eyni qiymətdir. Bu kosmetikadan var. Məndə qızlar. Amma köhnə forması var məndə. Bu yeni çıxanıdır. Çox gözəldir. Çox tutumludur. Harasa gedəndə qızlar bütün kosmetikanı, qulluq vasitələrini, diş şotkalarını, yəni 4 nəfəri ailənin bütün məhsulları bura yerləşir. Təsəvvür edin. Əgər axtarsaz var mənim kanalımda həmin məhsulun videosu.
Bu da maraqlıdır, amma şüşə olsaydı daha yaxşı olardı, plastikdir. Şüşə olsaydı götürərdim məmnuniyyətlə. Diş pastaları çox gözəldir, ağız yaxalacıları çox gözəldir. Düzdür, biraz baha gəlib bu dəfə. Hə, yox, baha gəlməyib, 3 manat normal. Saç kraskaları Faberlic'in çok yaxşıdır. Bunu bilmirəm. Ama botanika olanı bilirəm. Çok güzeldir. Daraqlar maraqlıdır. Ola bilsin daraqdan götürdüm. Bu şampunlardan da istifadə eləmişəm mən. Kəpək üçündür. Yağlı saçlar və kəpək üçün olanı istifadə eləmişəm. Burada zilyonlu çay, yaşıl çayla olanla. O qədər də effekt vermədi amma qızlar. Botanikanın saç boyaları həm tərkibində yağlar var, qızlar təbii yağlar var. Həm də 1-2 aya qədər qalır saçda. Uşaqlar üçün seriyalar da gözəldir. Şampun gözəldir məsələn. Uşaq üçün olan seriyası yaxşıdır. Wellness məmulatlarına mən istəyərdim istifadə eləmək qızlar, amma çox bahadır. Aşağı qiymət olsa əgər istəyərəm test eləmək. Faberlic'in ev üçün olan belə tavaları, qazanları qızlar çox gözəldirlər. Düzdür, bahadır. Amma gözəldir yəni. Bunları çevirəcəm. Yeni paraşok çıxıb. İncə paltarları zərif təmizləmək üçün. Paraşoklar çox xoşuma gəlir mənim. Ləkə çıxarıcı, ağardıcı, ləkə çıxarıcı sprey, karandaş çox gözəldirlər. Soba təmizləyici, hiç satışda olan, hər bir xanımın tanıdığı bir məhsuldur. Əl sabunları hər dəfə götürürəm. Mən ev üçün çox xoşuma gəlir. Qabıyan vasitələr hər katalıq demək olar ki, götürürəm. Bu qabıyan vasitəni tanıyandan sonra mən mağazadan heç nə almamışam. Şüşə təmizləyən çox gözəldir. Utyonuq pis deyil. Biraz durudur, amma pis deyil. Hava təravətləndiriciləri qızlar çox gözəldir. Allergik reaksiya vermir. Səsim batdı, üzr hesab edin. Bunları elə belə çevirib göstərəcəm. Çünki məlumatım yoxdur. Bir də çox bahadır. Mişqalar endirimdədir qızlar. Amma qız uşaqlar üçündür. Qiymətlər pis deyil. Bu qədər. Hələlik.